Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Əməkdar artist Mətanət İskəndərlinin nəvələri kiraya qaldıqları mənzildən çıxarılmaq üzrədir. Bu barədə Ölkə Aza sənətçinin gəlini Aynur Həmidova məlumat verib. Onun sözlərinə görə hazırda mənzil sahibinə 3000 manat borcu var. Mənzilin sahibi ilə aramızda rəsmi sənəd imzalanıb. Hazırda 3000 manat borc yığılıb. Bu barədə uşaqlarımın atasını məlumatlandırmışam. Amma hələ ki bir xəbər yoxdur. Bu durumda mənzildən çıxa da bilmirik. Çünki müqaviləyə əsasən borcumuz olduğu üçün özümüzə aid məişət əşyalarımızı girov qoymalıyıq. Bizə cəmi bir neçə gün vaxt verilib. Həmin müddətdə ya borc ödənməlidir, ya da əşyaları girov qoyub, çıxıb küçədə çadır qurub yaşamalıyıq. Canına bildirib ki, məhkəmə 3 uşağa 500 manat aliment kəsib. Bu məbləğlə 3 uşağı saxlamaq, təhsil, yemək xərclərini, kommunal xərclərini qarşılamaq və kirayədə yaşamaq mümkünsüzdür. Niyə razı olurlar ki, övladları bu duruma düşsün, söz tapmıram deyə bildirib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.